Gurur duyuram ki, mənim bircə evladım, ondan başqa evladım yoxdur. O bircə evladını da şəhid vermişəm, peşmançılıq da çəkmirəm. Bu günümüzə də şükür. Buna da şükür eləyirəm ki, Allah mənə qismət elədi ki, Əlizamanın öz arzusunu yerinə yetirib, mən özüm onun yerinə ziyarət elədim. Əlizaman, sən deməyənə ki, mən səni qoyub tək gəldim, xeyr mən balam. Bax, hər ziyarətində sənin əlibi, sənin şəkilini çəkmişəm, ziyarətlərə hamısını ziyarət eləmişəm ki, elə bil ki, Əlizaman özü ziyarət eləyir. Qurban sələm, mən səni heç vaxt atmaram. Mənim eytiş nə qurbanım, balam laylay, gülüm laylay. Başım tacım, adım sanım, balam laylay.